Hər vaxtınız xeyir, kanalımıza xoş gəldiniz. Bugün kanalımızda məşhur türk yeməyi olan çiğ köftənin ilk dəfə hazırlama qaydası olacaq. Bunun üçün xırda, rəngi tünd rəngdə olan bulğur götürmüşəm. Xırda bulğurla köftə daha ləzzətli olur. 2 stəkan bulğurun üzərinə stəkan yarım qaynar su əlavə edirəm. Su mütləq qaynar olmalıdır. Qaşıqla qarışdırıram. Üzərin örtüb təxminən 1 saat yarım, 2 saat saxlayıram. 2 ədəd pomidorun əvvəlcədən qabığını soymuşam. 2 ədəd soğan, bir dişdə sarımsaq götürmüşəm. Soğanla sarımsağı birlikdə, pomidoru isə ayrıca blenderin doğrayıcısında doğrayıram. Ət maşınından çək edə bilərsiniz. Soğanın suyunu süzürəm. Acı suyun sıxdıqda sonradan köftələrə acı dad vermir. Çiğ köftəni hazırlamaq üçün lazım olan ərzaqlar bunlardır. 2 saat sonra artıq hazırlamağa başlayıram. Bulğurları geniş bir sininin içərisinə əlavə edirəm. Əlimlə bu qaydada bir-birindən ayırıram. Üzərinə əvvəlcə quru ərzaqları əlavə edirəm. 2 xörək qaşığı şirin çili biber tozu. 1 dolu çay qaşığı sumaq. Duz, acı istiot əlavə edirəm. İstiotun miqdarını artıra bilərsiniz. Əlimlə təxminən bu qaydada yoğuraraq qarışdırıram. Ən azı 10-15 dəqiqə bu qaydada yoğururam. Üzərinə 3 dilim limon əlavə etməzdən öncə limonun suyunu sıxıram. Yenidən limonla birlikdə yoğururam ki, limonun qabığının da dadı köftəyə çıxsın. Yenə ən azı bir 15 dəqiqə yoğururam. Sonda digər ərzaqlar əlavə edirəm. Suyun sıxdığım soğan sarımsaq qarışığı. 1 dolu xörək qaşığı nar turşusu. 2 xörək qaşığı tomat pastası. Əgər evdə biber pastası varsa, onu da əlavə edə bilərsiniz. Əvvəlcədən blenderdən keçirdiyim pomidor əlavə edirəm. Yenidən əlimlə yoğuraraq yaxşıca qarışdırıram. Təxminən 1 saat ərzində çiğ köftəni yoğurmaq lazımdır. Əlimlə bu qaydada siniyə sürtərək köftəni hazırlayıram. Yaxşı yoğurduqda bütün ərzaqların dadı bulğura çıxmış olur. Sonda armudu stəkanın başından 2-3 barmaq əskik zeytun yağı əlavə edirəm. Yenidən bir 10 dəqiqə yoğururam. Artıq gördüyünüz kimi çiğ köftə hazırdır. Əlimlə forma verirəm. Artıq gördüyünüz kimi, məşhur türk yeməyi olan çiğ köftə hazırdır.
Çox ləzzətli alınıb, hazırlamağa dəyər. Videonu izləyərkən bəyənməyi, kanalımıza abunə deyilsinizsə, abunə olmağı unutmayın. Hazırlayacaq olanlara nuş olsun.